izləyicilərim, xoş gördük. Bugün sizə alma piroqu bişirəcəyəm. Onun üçün lazımdır bizə 5 yumurta, 1 stəkan şəkər tozu, yarım stəkan duru yağ, 2 stəkan un, qabartma tozu, vanilin, az bir duz və zövqə görə almanı xırda-xırda doğramışıq. Mən qabığını soyuram, bəziləri soymur, amma soyanda daha dadlı olur. İndi isə işimizə başlayaq. Birinci yumurtaları qırmağa başlayacaq. Yumurtanın üzərinə 1 stəkan şəkər tozunu boşaldırıq və qarışdırmağa başlayırıq. Əliklə çaldığımız qarışığın üzərinə götürdüyümüz yarım stəkan duru yağı əlavə edirik. Az bir çimdik duz əlavə edirik və 2 stəkan unu əlavə edirik. Vanilin və qabartma tozunu əlavə edirik. Bir tatlı qaşığı götürəcəyik, çünki almanı da əlavə edəndə onu qarışdırma bir az çətinlik törədir. Ona görə tatlı qaşığına daha rahatlıqla qarışdırmaq olur. Və sonra götürdüyümüz almanı da əlavə edib qarışdırmağa başlayırıq. Beləliklə hazırladığımız bu xəmiri biz sobanın qabına yerləşdiririk. Onu da qeyd eləmək istəyirəm ki, əgər yumurta böyük götürmüsünüzsə, onda 1-2 xörək qaşığı əlavə olaraq unu artıra bilərsiniz. Beləliklə, əziz izləyicilərimiz, tavada piroqu yaymağa başlayırıq. Səliqə ilə yaydıqdan sonra əvvəlcədən isidilmiş 190 dərəcəli sobada 35-40 dəqiqə ərzində bişməyə qoyuruq. Beləliklə, piroğumuz hazırdır. Çox gözəl ətri var. Burada olsanız ətrindən doya bilməyəcəksiniz. Yox, bişib-bişməməsini yoxlamaq üçün biz çöp vasitəsilə yoxluyuruq. Çöpü salanda əgər çöp heç bir bulaşıqlıq olmursa, deməli pişmişdir. İndi isə doğramağa başlayırıq. Bismillah. Buyurun, piroqumuz hazırdır. Nuş olsun. Kanalıma abunə olmağı unutmayın.